Herkese selam, kanalıma ve yeni bir videoma hoş gelmişsiniz. Her biriniz bugün de bayramda, herkesin bayramı mübarek olsun. Herkese hayırlı, düşerli, bereketli olsun inşallah. Allah herkesin canını sağ eləsin, arzularını çin eləsin inşallah. Mən də durdum, səhər-səhər hazırlıq edirəm. Bayramın olmazsa olmazıdır da, aşsız bayram olmaz. Burada düğünü islağa qoymuşam. Kişmişi, əriyi, hamısını ıslığa koymuşam. Əti də qaynatmışam. Hazırdır. İndi də soğanını qovururam. Soğanını da az-az qovururam ki, çox əzilməsin. Yarısını qovurmuşam. Yarısı qalıbdır. İlk öncə qarasını hazırlayıb, sonra da düyüsünü hazırlayacağım. Bayramın yaraşığıdır da. Aşsız elə bilirəm ki, bayram yaxşı keçmir. Mən hər il ilaxır çərşənbədə bişirirdim aşı. Amma dedim, bu il bayramda bişirəcəm. Hər bölgə fərqli-fərqli bişirir. Biz hamısını ayrı-ayrı qovurub, üst-üstə yığırıq da qaranı. İndi hazırladıqca görəsiz. Aşın soğanını qovurdum, götürdüm. İndi də ətini qovururam. 1 kilo düyünü süzəcəm də. Yəni, çox hazırlayan deyiləm. 1 kilo düyünü süzəcəm. İndi dedim, əti qovururum, əti qaynatmışam, biraz yağda öz-öz qovuracam, onda dadlı, ləzzətli alınır. Aşqarasını hazırladım, qoydum bu cür dəmə. Burada vaxtda pişsin. Düyün də suyunu qoymuşdum qaynamağa. Düyün də qoyum qaynasın, pişsin. Aşda ən çətin olan qarasıdır da. Onu az balaca-balaca hamısını biz ayrı-ayrı qızardırıq deyə. Ona görə biraz yağda qovurub sonra yığırıq da tavaya. Ona görə yoxsa düyüsü belə asandı. Düyünü hazırlamağa nə var ki aşda. Düyüsü də pişsin, düyüsü də süzün, aşım hazır demək olar ki. Bir qaldı salatım. Salatımı da indi tez eləyəcəm. Salatın da kökünü doğramışam. Yumurtasını, ətini falan hamısını qaynatmışam. Bir qalıb kartoşkası. Onu da eləyib, üst-üstə yığacam onu da. Aşın qazmağını hazırlayıram. Yumurta, 3 dənə yumurtadır. Biraz da qaynanmış düyüdən hazırlayacağım. Lavaş olanda lavaşda sərvəm. İndi lavaş yoxdur deyə elə bununla hazırlayacağım qazmağı. Thank you.
Artık hazır idi. Qaranın qazını söndürdüm altını. İndi də düyünü qoydum dəmə. Düyü də burada qəşəcə dəm olsun. Salatımı da artık hazır elədim. Hər bir şeyi doğramışam, hazırdır. Bircə qalıb mayonezini əlavə edib qarışdırmaq. Salat çox asan oldu. Çünki axşamdan çoxsunu köküydü. Bəzi şeylər var idi ki, axşamdan hazırlanmışdım deyə ona görə asan oldu. Salat tez hazırladım. Salatım da artık hazırdır. İndi bunu qoyum soyducuya. Keçim uşaqlara yumurta. Elə çox boyamayacağım. 5 tanesini boyayacağım. Çünki il axır çərşənbəsində də boyamışdım. Eləcə qalmışdı orada da. Yəni onsuz elə belə bəzək üçün boyuyuram. Heç kim yemir ki boyanmış yumurtanı. İndi dedim 5 tanesini boyayım. Uşaq da görüb xoşları gəlir. Bu da səmənim. Səmənimi də bu cür bəzədim. Görün necə şirindilər bunların üzərindəkilər.